Azərbaycan Dövlət Neft Şirkətinin Gürcüstandakı törəməsi Sokar Enerji Georgia ölkənin Lagadeki bələdiyyəsinin ərazisində 18 min Azərbaycanlının yaşadığı Qabalı kəndində uşaq bağçasının təməlini qoyub. Bu barədə reporta Sokardan məlumat verilib. Bildirilib ki, təməl qoyma mərasimində şirkətin prezidenti Rövnək Abdullayev, Sərmayələr İdarəsinin rəisi Vaqif Əliyev, Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev, Gürcüstan hökumətinin Kakheti bölgəsi üzrə səlahiyyətli nümayəndəsinin vəzifələrini icra edən İrakli Şioşvili, Lagadehi meri Condo Mdivnişvili, Lagadehi bələdiyyəsindən parlament üzvü Quram Maçaraşvili və digər rəsmi şəxslər iştirak ediblər. 100 nəfərlik uşaq bağçasının infrastrukturuna 4 sinif otağı, yeməkxana, idman və oyun zalları, tibb məntəqəsi və yataq otaqları, həmçinin inzibati texniki tikililər daxildir. Uşaq bağçasının ərazisində açıq oyun meydançası da tikiləcək. Binada məhdud fiziki qabiliyyətə malik uşaqlar üçün panduslar və xüsusi sanitariya qovşaqları nəzərdə tutulub. Uşaq bağçasının ümumi sahəsi 1242 kvadrat metrdir. Tikinti işlərinin 8 ay müddətində başa çatdırılması planlaşdırılır. Sokar Gürcüstan iqtisadiyyatına sərmayələr yatırmağa 2006-cı ildən başlayıb və indiyə qədər minlərlə yeni iş yeri yaradıb. Hazırda şirkətin Gürcüstanda Kulevi neft terminalı, qaz paylayıcı şəbəkəsi və yanacaq doldurma məntəqələri fəaliyyət göstərir. Şirkət kommersiya fəaliyyəti ilə yanaşı Gürcüstanda müxtəlif sosial yönümlü layihələri də həyata keçirir. Bu layihələrin bir hissəsi Gürcüstanda yaşayan soydaşlarımızın sosial-iqtisadi vəziyyətinin yaxşılaşdırılmasına və cəmiyyətə daha effektli inteqrasiya olunmasına yönəldilir. Sokar Enerji Georgia 2008-ci ildən etibarən Gürcüstanın dövlət universitetlərində təhsil alan və bu ölkənin vətəndaşı olan azərbaycanlıların təhsil haqlarını ödəyir. Artıq bu tələbələrin sayı 2000 nəfərə çatıb. Şirkət 2013-2017-ci illər ərzində Gürcüstanın dövlət universitetlərində təhsil alan 120 Azərbaycanlı əlaçı tələbəyə təqaüd də verib.